Salamlar, vaxtınız xeyirli olsun değerli izleyiciler. Bugün Xırdalanda tam mərkəzdə belə bir mənzilimiz satışa çıxıb. Mənzil iki otaqdan ibarətdir. Hal-hazırda mənzilin dəhlizindəyik. İki otaqlı da tam təmirli, qupçalı, qazlı binalı. Yerləşdiyi yer dediyim kimi Xırdalanın tam mərkəzində. Dənizağa yaxın bir ərazidə yerləşir. Münasib qiymətə satılır. Kvadratı 1000 manatdır. İlki ödəniş 20.000 manat verməklə 36 ay kreditli almaq olar. Burada yerləşirəmizin bir otağı. Gördüyünüz kimi tam təmirlidir. Yaşayışa tam hazır vəziyyətdədir. Burada yerləşirəmizin ikinci otağı. Müxtəlif kvadratlı evlərimiz var. Burada evin heyvanıdır. Geniş heyvanı da var. Kombi xətləri çəkilir. Üst sözlə yaşayışı tam hazır vəziyyətdədir. 50, 55, 60, 65 kvadratda mənzillərimiz var. Burada yerləşir evin mətbəxi. Mətbəx də qədərincə genişdir, işıqlıdır. Burada yerləşir evin sanitar qovşağı, aksesuarlar quraşdırılacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.